öz adını fərqli və yadda qalan hesab edirdi. Özündən geriyə də daim yaddaşlarda qalacaq və ehtiramla anılacaq bir şəhid. Bir qəhrəman adı qoyub getdi o bizə. Əslində ayın 5-i onun 25 yaşı tamam olurdu. Həmən gün oradaydıq. Amma bugün təqdim edirik. Vətən müharibəsinin ilk günlərindən döyüşlərə atılan qələbə gecəsi bir taliyə baxın. Məhz qələbə gecəsi qəhrəmancasına şəhid olan Gəncə prokurorluğunun əməkdaşı Yüksəl İlqaroğlu Əlizadə vətən azadlığına özünü fəda etməyi o qədər ürəkdən istəmişdi ki, Yüksəl. Sanki bu arzusunun gerçək olacağını bilirdi və dünyaya gələcək qardaşı oğluna onun adını vermələrini istəmişdi doğmalarından. Yüksəl qardaşımız Tovuz hadisələri zamanı da orduya könüllü yazılır və vətən müharibəsində də ilk gündən sona dək əzmlə vuruşur. Döyüşlərin sonuncu günü. Xocavənd istiqamətində qəhrəmancasına şəhidlik zirvəsinə yüksəlir. Şəhidimiz Gəncənin Şəhidlər xiyabanında torpa tapşırılıb. Bir daha vurğulayıram, ayın 5-i qardaşımızın doğum günüydü. O cənnətdəki ilk doğum gününü, 25 yaşını qeyd edirdi və əməkdaşlarımız da oradaydı. Orada lentə aldıqlarını sizinlə birlikdə birinci studiyadan izləyək. Özü könüllü olaraq orduya yazılmışdır. Sentyabrda səfərbərlik olanda könüllü cəbhəyə yola düşdü. Axırıncı gün 8-də Şuşa alınan günü mən Yüksəli təbrik eləndə biz axırıncı gün onunla danışdıq. Yüksəl dedim amma dostumu meydim dedi mən 6 kilometr daşımışam dedi. Mən dedi hələ dedi onu sevinə bilmirəm. Müharibə bitdi. Müharibənin bitməsinə 2-3 saat qalmış. Biz burada sevinərkən mənim oğlum orada şəhadətinə yüksəlmişdi. Heç müharibə başlamamışdı və bizim bunlardan xəbərimiz yox idi. Gəlinimə vəsiyyət edir ki, vəsiyyət demir. Deyir ki, oğlun olsa adını Yüksəl qoyarsınız. Mənim adım deyir, qeyri-adi addır. Mən istəyirəm ki, mənim adımı qoyarsınız. Allah sevindim. Adını Yüksəl qoyarsınız. Mənim adım Qəşəng adlı da yadda qalandı. Adım Yüksəl qoyarsınız. Mənim adım qoyarsınız. Bugün oğluma qəhrəman deyirəm və qürur duyuram ki, Allah məni onun anası olmaq üçün məni seçibdi. O bizim üçün ölməyib. O bizim qəhrəmanımızdır. Bunlar Füzuli bölgəsindən getmişdilər. Danışırdıq. Axırıncı səfər mənim Yüksəllə noyabr ayının 6-sı mı, 5-i mi danışdım. Ondan sonra bir zəng gəlmədi. Ayın 10-u müharibə dayandan sonra axtarışa çıxdıq, gördük. Məsələn, bir müddətdən sonra şəhid olması xəbərini aldıq. Zəng edən deyir ki, deyirdim, ay bala, biraz özünü qoru elə, biraz şeylə deyir, day, narahat olma, narahat olma, yaxşıdır, hər şey inşallah yaxşı olar. Təbii ki, təbii ki, o ana qədər Yüksəl üçün hər şey çox yaxşı idi. Çünki ordumuz dayanmadan irəliyirdi, bayrağımız 30 illik həsrətdən sonra bu ərazilərdə yüksəlirdi və Yüksəl dünyanın ən xoşbəxt idi, buna əminəm. Əslində, cəbhəyə qədər ki, baxın, tutduğu mövqe olsun, ailə olsun, iş olsun, yetərincə yüksəkdə idi, amma mən elin yüksəliyəm, dedi Yüksəl qardaşımız. Adımla sizi yüksəklərə qaldıracam, dedi. Həqiqətən də Yüksəl, baxın, səsini dinlədim. Gözəl adın var sənin, ananın istədiyi kimi, sağmışkən kimi danışacağım səninlə. Gözəl adın var və bir müddət sonra qardaşının balası sənin bu adını daşıyacaq. Adıyla böyüsün deyirəm, amma taliyi uzun olsun. Mərdliyi isə eynən sənə bənzəsin, Yüksəl. Və hər zaman vurguladığım kimi bu müharibə bizə Azərbaycan qadınının nə qədər güclü bir qadın olduğunu bir daha göstərdi. Yüksəlin anasının danışığını da, duruşunu da, yəqin ki, hər biriniz izlədiniz. Oğlunun ölümünə inanmayan bir anadır. Onun daim yaşadığını düşünən bir anadır. Və nə qədər doğru deyirəm. Şəhidlərimiz unudulsalar öləcəklər, biz isə onları son nəfəsə dək unutmayacaq. Onlar bizimlə birgə, baxın, burada, qəlbimizdə, sözümüzdə, musiqimizdə yaşayacaqlar. İndi həmin musiqilərdən birini dinləyəcəksiniz və biz həmin Yüksəlin xatirəsinə ərsiyə gəlmiş bu ifa ilə
buraxılışımızı yekunlaşdıracağıq. Çünki bu ifadan sonra deyəcək bir söz tapmıram mən. Və bu bəstəni Azərin xanım ifa edib. Buradan Azərin xanımı da salamlayıram və təşəkkür edirəm ki, səsi ilə yanaşı ürəyini də məhz bu bəstəyə qoydu və bu bəstənin haqqını verdi. Yüksəlin simasında bütün şəhidlərimizin əziz xatirəsinə ithaf edirik. Ucalmısan zirvələrə, heç bilmədin qorxu nədir, sinə gərdin güllələrə. Şərəfli ad daşıyırsan, tarixlərdə qalacaqsan, ürəklərdə yaşayaraq, sönməz məşəl olacaqsan. Allah dərgahındasın. Radio, eyni arx.